Geldi. Aşkı götürmüşsün. Kızı ya. Biz bir sen hara kalkmalıyız. Bak bu yok. O birisi var ya bunun dalındaki. Bura kalkmak asandı sence. Orhan gel de hava karaldı da. O mene yok diyecek. Ben maşın bağlamadım axı. Bu küləy mənim saçımdan həmişə rəqs eləyir. Ora necə qalxacaq? Bura yox ya ora. Ora? Hə. Hansı ora? Ora. Hə. bu təpə. Bu balacadır. Biz bunu səhv elədik. Oradan gəldik bura qalxdıq. İndi buradan düşüb ora gedəcəyik. Biz oradan belə gəlməli idik. Qalxmalıydıq bura. Razminka bura. Oy. Oy. Geçmiş. Elde pustun yerde. Ha? Pustun ya. Ha. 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 Sonra niye oldu? Torttan elə bir kusok götürür. Ha. Bir xeyli hündürə çıxmışıq. Vəhşi heyvanlar olar, ey Orxan. Ha? Vəhşi heyvanlar. Ha. Qartal qurd, qartal məni götürsə apara bilər. Vəhşi, nə qədər vəhşi heyvan olsa da, burada qoca qurd var. Qoy bu yerə soxum sənə. Bayaq deyirdim, səndə olan beyni quşa taxsaq tərs uçar. İndi buranı qalxırıq. Buranı daha çətin yerə qalxmışdıq. Bəcə gəlmişsən, olaraq qalxırıq. Ay, qəşək. Qəşək. Və bu da 5 dəqiqə ilə bu da yol qalxdı. Marahat qalxdıq ha. Çətiz qalxdıq ha. Ha. Oturma, istirahat, ye iç, kayf elə. Şey, vid. Normal vid. Baxsan bir daha. Ləzzət edir. Xoşuma gəldi. Yəni normaldır. Davay paruski də. Paruskisi normaldır. Yox, elə ancaq normaldır. O Azərbaycan dilində də normaldır da. Yəni biraz paruski izləyəm. Rusla normaldır. Perevod izləyəm. Normaldır rus dilində də görürəm. Отлично. Bura mənə elə gəlir vulkandır. Hoba. Getdi. İstax da onu. Bura mənə elə gəlir vulkan partlayacaq. Mənə yaraşır. Partlasın da. Qoy partlasın. Ha bu nədirsə belə gülləyə oxşuyur. Hər yerdə var. Və buruq-buruqdur belə. Nəsə bu fırana-fırana gəlir-gəlir axırda hardasa ilişib qalır belə bir şey olur. Bax. İçində bölürsən belə bir şey çıxır. Mən bu kadrı rəngləyəcəm. Bax, bu orijinal rəng. Bu da mən rənglədiyim. 5 barmağa getdi. Orada dronla çəkişə icazə vermədilər, restavrasiya olduğu üçün. Baxın, təhlükəni göstərirəm. Bu daşı yerə atacam. Yuvarlanıb nə vəziyyətə düşdüyünə baxın. İş başa düşdü də. Bu günləri 5 barmağa getdi, alınmadı. Gəldi, amma Xızı çox ürəyimci oldu. Xızı da birinci dağlara qalxdıq. Oranı niyə bəyənmədim? Çünki orada nə var idi? Nə var idi? Ağaclarda yarpaq yox idi. Nə var idi? Əslində yox idi. Var idi saat, belə aç kimi. Aç kimi və mən də deyirəm nəsə çatmır. Oba. Qarası. Mən də düşünmüyüm, köldən düşünmüyüm. Şirin. Bura çıxmağımız maraqlı oldu. Çıxdıq bu təpəyə. Bax bu təpəyə. Sonra oradan düşdük, piyada fırlandıq. Burayla gəldik. Buradan çıxdıq. Hadi buradan çıxdıq. Bir nəfər çıxıb demədi ki, a müsəlman. Orada yol var da, yəni özümüzün niyə öldürürsün? Niyə başa çıxırsın? Özdə günəş yenə hər zamanki kimi ana seygahı oxuyur. Anam yoxdur dedimə.
25 il Rusiyada yaşayıb, orada oxuyub. Əskəri vaxtı çatdı, gəldi Azərbaycana, əskəriyə və müharibə başladı. Müharibədə nə oldun? Xocavəndlə Göztülün işğaldan azad olunmasında göstərdiyi şücayətə görə 2 dənə medal qazanıb. Halal olsun, öpürəm, bağrıma basıram. Çox sağ ol. Və biz neyin edirik Orxan? Enirik. Neyinirik? Gedirik. Gedirik. Bir dənə vuşt ver. Və belə elə bir dənə. Mən eləyim. Hə. Oh. Aha yavaş. Mənə löç gelbin deyirlər. Niyə? Uçursan? Yox, qəşək duran sürürəm ona görə. Mən danışdıqlarımın heç birini bura qoymur. Bununla qoymayacaq. Onun özü məziyyət verib danışmıram. Bax, yenə də zibilliyiblər də. Sən... Aha, sonra fos. Mənim aralı şey, onun kimi özünə əziyyət verib bura qaldırır və sonra da tutulur. Xahiş eləm, bura yazın ki, içdiyiniz putulkaları təbiyyətə atmayın. Mənə gəl, bu gün ən maraqlı yer elə Xızının qırmızı dağları. Qırmızı dağlardır. Oranı təmizləməyə qalsan, hər tərəf tulka düşür orada. Ən azından ikisini götürə bilirəm də. Qoşdum ola. Arada bir. Baxın. Bax, bax, nümunəvi vətəndaş. Hər zaman. Bunu mən bax, bu... Mən sən onu üçün sevirəm, Murad. Niyə? Bax, sən belə nümunəvi hərəkətlər və görə. Gördünüz, bax. Deyənsən sən o bisləri tut, gedim gətirim. Yolun qırağına tulkalar atıblar. Alvin onları oradan yığışdırır ki, orada qalmasın. Gedək, biz də çəkək Alvini. Görək, nətər yığışdırır. Gözə burada biri də var, bunu mən gətirim. Allah. Allah, burada nə qədər tulka var. Deyəsən, buranın zibilxanaya bir amma qətib tulkanı buratır. Yoldan keçənlər zatlar. İminlə saxlayıb tulkanı buratırlar. No. Gələk, sən kloku gətirərdin özündən bura. Hayda, bu qırıqdır. Qırığı birinci götürək ki, heyvan. Sən gələk, onu da götür. Yarısına götür. Buy. Sən gələk kloku gətirərdin bura. Burada yığardıq, onun içində. Yox. Çünki heyvanların falan ayağını əlinə batar. Bax, burada inəklərin ayaq izi var. Yəni, ev heyvanı olsa da, heyvandır da, candır da, hər can dəyərlidir. Yox, imində niyə bura bu qədər atıblar da? Bura nədir ki belə? Plastikin təbiətdə məhv olmağına başlaması 300 ildən çox vaxt aparır da. 300 ildən çox hələ bu başlayır deformasiyaya uğramağa. Yəni, 2 dənə də balaca var, onu da götürürüm. Yenə var. Amma klokum yoxdur da. Klokum olsa... Bilmədi, qadan alaraq. Girəcək. Bunun işığı yanır. Toka taxırsan, rəngbərəng işığı yanır. Babam Məşəddəyə getmişdi, mən uşaq idim. Onu da gətirmişdi. Rayona gedəndə heç kim qalmır da. Dedim, orada qalıb itibat olacaq. Götürdüm, gəldim. İndi bunu evə qoyub, işığını falan düzəldim. Əgər bundan kimdə olubsa, komentə yazsın. O, komment yığmaq istəyənlərin şeyidir. Bizə istəyən abunə olsun, istəyən abunə olmaz. Tam evlə, sən özün burada olmasan da, sənə yad edirik. Hər tərəfini yad edirik. Tamerlana yığıram ki, bəs biz sabah geyirik Xızıya da. Açmadı telefon. Gecə saat 4-də mən mesaj yazıb ki, telefonum qalıb filan kəsim maşınında. Dedim, malas. Hələ, sən. Hələ. Bu variantları alt getirib bundan qabağa gəldi. Hələ.